Nazirlər Kabineti yanında operativ qərargahın iclası keçirilib. Bu barədə Nazirlər Kabineti mətbuat xidmətindən məlumat verilib. Başnazir Əli Əsədovun sədirliyi ilə keçirilən iclasda koronavirus epidemiyası ilə bağlı ölkədəki vəziyyət və hadisələrin mümkün inkişaf variantları və müxtəlif variantlarda hansı tədbirlərin görüləcəyi müzakirə olunub. Dünya Səhiyyə Təşkilatı yeni növ koronavirusu pandemiya elan etdikdən sonra qlobal səviyyədə qabaqlayıcı tədbirlər görülür. Bu xüsusda Azərbaycan hökuməti həm ölkədə, həm də xaricdə yaşayan vətəndaşların sağlamlığını təmin etmək məqsədi ilə təxirəsalınmaz tədbirlər həyata keçirir. Xarici İşlər Nazirliyi vətəndaşları xarici səfərləri mümkün qədər təxirə salmağa çağırıb. Ehtiyac olmadığı təqdirdə səfərə çıxmayın. Dünyada yeni növ koronavirus infeksiyasının geniş yayıldığını və bəzi ölkələrdə fövqəladə vəziyyətin elan olunduğuna diqqətə alaraq Xarici İşlər Nazirliyi Azərbaycan vətəndaşlarından xarici səfərlərdən çəkinmələrini və yalnız ciddi zərurət olduğu halda bu səfərləri həyata keçirmələrini ciddi şəkildə tövsiyə edir. Nazirliyin mətbuat katibi Leyla Abdullayeva ehtiyac olmadığı təqdirdə xaricdə yaşayan və ya oxuyan vətəndaşlarımızı qaldıqları ölkələri tərk etməməyə çağırdı. Çində bu virus tüğyan etdiyi vaxtda belə diplomatik fəaliyyətimiz davam etdirilmişdir. Bizim diplomatlarımız, onların ailə üzvləri istər Çində, istər Cənubi Koreyada, istər İtaliyada bugünkü gündə də diplomatlarımız öz fəaliyyətini davam etdirirlər və məhz Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə əməl etdikləri üçün, birinci növbədə fərdi karantin qaydalarına riayət etdikləri üçün diplomatlarımız arasında istərsə də ki, bu ölkələrdəki təhsil alan tələbələrimiz arasında hər hansı bir yoluxma halı qeydə alınmamışdır. Xarici İşlər Nazirliyinin rəsmisi bildirir ki, qaldığı ölkəni tərk etməyin özü də təhlükəli hesab olunur. Odur ki, insanlar panikaya düşməməli və karantin qaydalarına riayət etməlidir. Çünki səfər edərkən belə Ümumdünya Səhiyyə Təşkilatının özünün də verdiyi məlumatlarda yoluxma halı, yoluxma riski yüksək olur. Və vətəndaşlarımız onu da bilməlidirlər ki, geri qayıdarkən onlar yoxlanılacaqlar və burada Azərbaycanda mütləq şəkildə 14-28 gün ərzində karantin qaydalarına riayət etməli olacaqlar. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, məhz qapalı bir yerdə bir sürə onlar səfər edərlərsə, bu infeksiyanın yoluxma riski daha da artır. Yəni, o baxımdan biz onu çalışırıq vətəndaşlarımıza izah eləyək ki, təşvişə düşməsinlər, mümkün qədər əgər qalma yerləri, şəraitləri və s. var isə, həmin o mühitdə fərdi şəkildə karantin elan edərək, qaydalara riayət eləyərək olduqları yerdə qalsınlar. Çətinliklə üzləşdiyi halda vətəndaşlarımızdan ilk növbədə diplomatik nümayəndəliklərə müraciət etmələri tövsiyə olunur. Bunun üçün bütün korpus və səfirliklərdə qaynar xətt fəaliyyət göstərir. Xarici İşlər Nazirliyinin mətbuat katibi viza müddəti başa çatan insanlara da köməklik olunacağını qeyd etdi. Bəzi vətəndaşlar kənarda olan, xaricdə olan, onların da viza müddəti bitir və onların geri dönüş məsələsi qalxır. Belə olan hallarda biz vətəndaşlarımızdan israrla xahiş edirik ki, həmin ölkələrdəki səfirliklərimizə, diplomatik nümayəndəliklərimizə, konsulluqlarımıza yanaşsınlar, müraciət eləsinlər. Konsulluqlar onlar haqqında məlumatı toplayacaq və bu elə bir haldır ki, bu fövqəladə bir vəziyyətdir. Təbii ki, müəyyən istisnalar olur və bütün toplanmış bu məlumatlar mərkəzə göndərilir və operativ qərargah tərəfindən baxılır və müvafiq qərar verilir. Leyla Abdullayev əlavə etdi ki, xaricdə olan vətəndaşlarımız qaldıqları ölkənin karantin qaydalarına ciddi şəkildə riayət etməlidir. Dünyanın koronavirus bəlası ilə üz-üzə qaldığı bir vaxtda virusun Azərbaycan daxilində yayılmasının qarşısının alınması və yoluxmuş insanların müalicəsi istiqamətində hökumət tərəfindən bütün səviyyələrdə zəruri tədbirlər görülür. Lakin vətəndaşlarımızın iştirakı və dəstəyi olmadan bu tədbirlərin effektivliyi lazımi nəticə verə bilməz. Atina Əhmədova, Şamo İsmayılov, ATV Xəbər.